Və biz indi gündəmin sosial məsələlərini hazırda sizinlə müzakirə edirik hazırki dəqiqələrdə. Ara-ara bir manatlıq taksilərlə bağlı müzakirələr gündəmə gəlirdi, yəni taksilərin ləğv edilməsi məsələsi danışılırdı. Bu məsələ bugün yenidən aktuallaşıb. Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polkovnik Vaqif Əsədov deyib ki, bir manatlıq taksilər adlandırılan avtomobillərin qarşısını almaq üçün təbliğat gücləndirilməlidir. Əsədov onu da əlavə edib ki, kompleks tədbirlər üçün digər aidiyyatı qurumlar da birgə olaraq addım atmalıyıq, biz birgə şəkildə hərəkət etməliyik. Bəllidir ki, illərdir Bakı Nəqliyyat Agentliyi, Dövlət Yol Polis İdarəsi, 20 Yanvar Dairəsi, Köroğlu metrosu ətrafında yaşanan sıxlığın qarşısını almaq üçün bu addımın atılmasını, yəni bir manatlıq taksilərin ləğv edilməsini ya da qanunləşdirilməsi istiqamətində addım atılmasını zərurə hesab edirlər. Amma məsələnin bir qədər dərinə getdikdə isə, yəni vətəndaş cəhətdən məsələyə yanaşdıqda görə bilərik ki, sual yaranır ki, daha doğrusu, nə üçün vətəndaşlar 30 qəpiki qoyub da 1 manatlıq taksidən istifadə edirlər? Yəni, əgər sözü gedən istiqamətlər üzrə, yəni Köroğludan Bakının, Bakı ətrafı ərazilərə, Bakı kəndlərinə gedən istiqamətlər və yaxud 20 yanvardan Sumqayıt istiqamətində normal avtobus və marşrut təmin olunursa, düzgün intervalla işləyirsə, ictimai nəqliyyat bu istiqamətdə fəaliyyət göstərirsə, kim cibindən əlavə pulun çıxmasına üstünlük verər? Ümumiyyətlə, 1 manatlıq taksilərin ləğv olunması doğrudanmı zəruridir? Bu istiqamətdə müzakirə aparacaq. Nəqliyyat eksperti Yasin Mustafayev bizi canlı bağlantıda gözləyir. Yasin bəy, salamlayırıq sizə, hər vaxtınız xeyir. Salamınız xeyir olsun. Yasin bəy, bu məsələ, bu hətta problem desək bəlkə uzun müddətdir ki, müzakirə mövzusudur. Bugün yenidən gündəmə gəlir bir manatlıq taksinin ləğv edilməsi ilə bağlı. Sizcə doğrudandımı zəruridir? Ümumiyyətlə, zəruridir mi yəni bir manatlıq taksilərin ləğv edilməsi? Burada bir məsələni qeyd etmək lazımdır ilk öncə. Demək, bir manatlıq taksilər şərti adı altında fəaliyyət göstərilən bu xidmət tələbdən yaranıb. Yəni, insanlar bu tələbdən, zərurətdən dolayı bunların xidmətlərindən istifadə edirlər. Demək, burada nə baş verir? Mənim fikrimcə, şəxsi qənaətimcə, burada iki halda bu fəaliyyətlə məşğul olurlar. Birincisi, sırf taksi fəaliyyətlə məşğul olan insanlardır, sürücülərdir, bu fəaliyyətlə məşğul olurlar. İkincisi, bu istiqamətlərdə, yəni qeyd etdiyiniz mərkəzdən, şəhərdən, şəhər ətrafı qəsəbələrə, Sumqayıta və yaxud da əksinə geri istiqamətdə şəxsi nəqliyyat vasitələri, fərdi nəqliyyat vasitələri olan insanlardır ki, onsuz onlar bu yolları gedib gəlirlər və onlar gedərkən, gələrkən belə müştəriləri özləri ilə aparırlar müəyyən maddi qarşılıq, yəni bir manat qarşılığında. Yəni bu iki halda bu proses baş verir. İndi bu məsələnin son günlər belə gündəmə gəlməsinin əsas səbəbi mənim zənnimcə Bakı Nəqliyyat Agentliyinin məlum açıqlamasından sonra bu məsələ meydana gəldi. Bakı Nəqliyyat Agentliyinin qeyd etdiyi kimi onlar bu istiqamətdə müxtəlif taksi, ekspres taksilər fəaliyyətlə başladacaqlar ki, bu fəaliyyəti necə deyirlər, rəsmiləşdirsinlər. Əslində, bu Bakı Nəqliyyat Agentliyinin səlahiyyətində olan bir şeydir. Yəni, bu ictimai nəqliyyatı, taksilərin fəaliyyətini onlar nizamlamalıdırlar. İkinci bir cəhətdən də, belə desək, bu fəaliyyət onların bir növ büdcəsinə zərərdir. Yəni, onların ictimai nəqliyyatla aparacaqları sərnişinləri bu bir manatlıq taksilər aparırlar. Belə götürdükdə onların büdcələrinə zərərdir. Bəli, Baş Dövlət Yol Polis İdarəsi də bu məsələ ilə bağlı birgə fəaliyyəti təklif edir ki, bu məsələ ilə birgə mübarizə aparmaq lazımdır. Əslində, biz buna biraz geniş aspektdən baxsaq, nə baş verir? Yəni, niyə bu fəaliyyət olmasın? Niyə bunların fəaliyyəti məhdudlaşdırılsın? Biraz geniş aspektdən baxsaq, görərik ki, ümumiyyətlə, Azərbaycanda, o cümlədən Bakıda, taksi fəaliyyəti qənaət bəxş deyil. Yəni, biz sorğu keçirdikdə və yaxud da forumlarda və yaxud da sosial şəbəkələrdə insanların bundan taksi fəaliyyətindən narazı olduğunu görürük. Çünki taksi fəaliyyəti insanların arzuladığı şəkildə deyil. Məsələn, bəzən bir taksi çağırırsan, taksinin rəngi, onun təmizliyi, sürücünün etik davranışı və s. və ləxir bir çox problemlərlə qarşılaşırıq. İndi biz bəzi taksi fəaliyyəti ilə məşğul olan şirkətləri də görürük, hansı ki, onlar biraz daha modernindir, biraz daha necə deyərlər, fərdi taksi fəaliyyəti ilə məşğul olanlara nisbətən
daha belə necə deyirlər, sərfəlidir sərnişinlər üçün. Nə mənada? Onlara müraciət edildiyi zaman hər hansı bir yerdə qeydiyyat aparılır. Yəni müraciət elə o kim müraciət edirsə, o sərnişinin adı və yaxud da götürdüyü yeri, tarixi və s. və ilaxır. Yəni müəyyən bir dövr sonra əgər sərnişinin məsələn taksidə bir şey unudubsa, yəni telefonuna gələn SMS-lə və yaxud da digər qeydiyyatla o yeri tapa bilər, yəni müraciət edər və yaxud da başına bir iş gələrsə araşdırma nəticəsində o taksinin fəaliyyəti ilə bağlı müəyyən qeydiyyatlar aparılır bazada. Amma fərdi taksi ilə məşğul olan insanlar həmçində bu bir manatlıq taksi ilə. İnsan əgər bir çantasını unudubsa, onu necə tapa biləcək? Yəni, ümumiyyətlə, taksi fəaliyyətində bir çox problemlərin olduğunu görürük. Məsələn, taksi fəaliyyəti ilə məşğul olmaq istəyən adam indi onlayn şəkildə müraciət edir və müəyyən bilgiləri, məlumatları sistemə daxil edir və ödənişi etdikdən sonra ona lisenziya verilir. Bakı Nəqliyyat Agentliyi tərəfindən. Amma bu lisenziya verildikdən sonra buna nə kimi bunun fəaliyyətinə nəzarət edilir? Bunun bu xidmət keyfiyyəti nə cür ölçülür? Yəni bu yəni başlı-başına bir problemlərdir əslində. Tək o bir manatlıq taksi ilə bağlı deyil bu problem. Eyni zamanda digər fəaliyyət. Ümumiyyətlə, bizdə taksi fəaliyyəti ilə bağlı bir konsepsiya, yəni bir bu işlə bağlı bir konsepsiya irəli sürmək lazımdır. Yəni bir araşdırmaq lazımdır. Bu bəlkə xarici təcrübə, eyni zamanda milli mənəvi və yaxud da digər normaları nəzərə alaraq belə bir konsepsiyanın olması yəni vacibdir. Yəni taksi fəaliyyətindən ümumi danışsaq, ümumi desək, taksi fəaliyyətindən bir narazılıq var. Yəni taksi fəaliyyətinin keyfiyyəti bayaq qədər aşağıdır. Özünüz də çıxışınızda vurguladınız ki, yəni taksi fəaliyyəti ilə məşğul olmaq istəyən şəxslər lisensiya alsa belə nəzarətin hansı formada həyata keçiriləcəyi ilə bağlı hələ də suallar var. Yəni necə olacaq, necə izləyəcəklər, keyfiyyəti necə ölçüləcək. Və siz ondan əvvəl də vurguladınız ki, xüsusən 1 manatlı taksilərlə bağlı çoxları yolda olan hərəkət iştirakçısıdır. Sadəcə olaraq eyni yolu tək getməmək, daha doğrusu əlavə olaraq həm də vəsait kimi baxırlar, 1 manatdan vətəndaşları yığırlar. Yəni belə bir məqamda sizcə bu bir manatlı taksilərin ləğv edilməsi üçün, daha doğrusu ləğv edilməsi üçün necə bir sistem tam olaraq qurulmalıdır? Siz dediniz, konsepsiya hazırlanmalıdır. Bu konsepsiyada xarici təcrübə də nəzərə alınmalıdır və uzun müddəti müzakirə olunan ekspres avtobuslar nəzərdə, taksilər daha doğrusu nəzərdə tutulur. Yəni bu ekspres taksilər, bu bir manatlı taksilərin yerini dolduracaqmı? Nəzər alsaq ki, bu bir manatlıq taksiləri vətəndaşlar özləri seçir, heç kim məcbur eləmir və heç kim də cibindən artıq pul vermək də istəmir. Yəni, bu nəqliyyat sistemindəki problemlər də qaynaqlanır ki, vətəndaşlar bu taksilərə üstünlük verir, təhlükəsizliyi göz alaraq. Bir neçə nüans var. Biz məsəl üçün bir az öncə qeyd etdik ki, bu tələbdən yaranır da. Bunu tələbə görə vətəndaşlar bundan istifadə edir. Burada nə baş verir? Nəyə görə vətəndaş 30 qəpiyə nəqliyyat vasitəsinə minmir də 1 manatlıqla gedir? Birincisi, burada gözləmir. Yəni alternativlər var. Yəni bir maşın dolur, gedir, digəri gəlir, digəri gəlir. Yəni avtobusu gözləmir burada. İkincisi, bu 1 manatlıq taksilər mənzil başına birbaşa gedir. Məsəl üçün avtobus dayana-dayana gedir, müəyyən vaxt itkisi yaranır. Yəni, bir çox səbəblər var bu nəqliyyat vasitələrinə, yəni bir manatlıq taksidən istifadə etmək üçün. Amma bunun qarşısını almaq üçün və yaxud da bunu alternativ Bakı Nəqliyyat Agentliyinin təqdim elədiyi o ekspres taksilər bunun tam qarşısını ala bilməyəcək. Çünki mənim şəxsi qənaətimə görə bu taksilər sayca minlərlədir. Yəni, bu işlə məşğul olan insanlar minlərlədir. Amma Bakı Nəqliyyat Agentliyi buna o qədər sayda alternativ verə bilməyəcək. Yəni, bu məlum məsələdir. İkincisi, bu konsepsiya dedikdə, biraz öncə də qeyd elədik, bu konsepsiyada yəni, adi bizim fərdi nəqliyyat vasitələrinə, istər Bakı Nəqliyyat Agentliyi olsun, istər dövlət yol polisi, yol patrul xidməti olsun, nəzarəti fərdi nəqliyyat vasitələrindən biraz fərqli olmalıdır. Məsəl üçün, bir taksi ilə fəaliyyəti ilə məşğul olan bir nəqliyyat vasitəsi ilə fərdi nəqliyyat vasitəsinin nəzarəti biraz fərqli olmalıdır. Nə mənada? Məsəl üçün, nəqliyyat vasitəsi baxırıq ki, çirklidir və yaxud da sürücüsü müəyyən qayda pozuntuları həyata keçirdir və yaxud da nəqliyyat vasitəsi nasazdır. Məsəl üçün, boyası alabuladır. Məsəl üçün, baxırsan ki, boyaya ehtiyacı var və s. Yəni, əgər bu taksi fəaliyyəti ilə məşğuldursa, buna xüsusi nəzarət olmalıdır.
Yəni yenə mən qeyd edirəm. Bu cəmiyyətə, bu vətəndaşa, bu müştəriyə xidmət edir. Burada bir müştəri məmnuniyyəti olmalıdır, müştəri razılığı olmalıdır. Və bu razılığı da yaratmaq üçün bu sistemi biz tətbiq eləməliyik. Yenə də qeyd etmək istəyirəm ki, ola bilər bu, yəni hər hansı bir qonşu ölkənin və yaxud da Avropa ölkəsindən və yaxud da yəni xarici bir təcrübə ola bilər. Və yaxud da bu təcrübəyə biz bəzi milli və yaxud da mənəvi xüsusiyyətlərimizi də bura əlavə edərək, yəni belə, yəni bu təcrübəni biz gözdən görürdük, yəni ki, biz taksi çağırdığımız zaman, onun xidmətindən istifadə etdiyimiz zaman nə qədər aşağı səviyyədə olduğunu biz onu hər bir vətəndaş yəqin ki, rastlaşıbdır. Bakı Nəqliyyat Agentliyinin birbaşa səlahiyyətindədir ki, bu məsələləri həll etsin. Yəni, yeri gələr müəyyən cəmiyyətin bu sahədə təcrübəsi olan insanları dəvət edərək və yaxud da bu sahədə fəaliyyət göstərən özəl təşkilatlar ola bilər və s.